Əziz vətəndaşlar, hər birimiz bilməliyik ki, dələduzluq, yəni etibardan sui-istifadə və aldatma yolu ilə özgənin əmlakını və əmlak hüquqlarını ələ keçirmək cinayət məsuliyyətinə səbəb olur. Cinayət Məcəlləsinin 178-ci maddəsi ilə təsbit olunmuş cinayət əməlinə görə zərərin miqdarı və digər tövsif edici əlamətlər nəzərə alınmaqla bir sıra cəza tədbirləri, o cümlədən müəyyən müddətə azadlıqdan məhrum etmə cəzası da nəzərdə tutulmuşdur. Bununla yanaşı, ölkəmizdə aparılmaqda olan məhkəmə hüquq islahatları nəticəsində cinayət qanunvericiliyinə bir sıra humanist normalar da əlavə edilmişdir. Bu normalardan biri olan Cinayət Məcəlləsinin 73-1-ci maddəsinə əsasən şəxs törətdiyi əmələ görə zərər çəkmiş şəxslə barışır və dəymiş ziyanı tam şəkildə ödəyirsə cinayət məsuliyyətindən azad oluna bilər. Daha ağır hallarda isə əlavə olaraq dövlət büdcəsinə müəyyən ödəniş edilməsi tələb olunur. Bu faiz məbləği əgər ziyan 5000 manatdan 50.000 manat aralığındadırsa onun 25% miqdarında, 50.000 manatdan yuxarıdırsa 50% miqdarında müəyyən olunmuşdur.